Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bugün Xırdalanın mərkəzində, Xırdalanın ən gözəl bir küçəsi var, həmən küçədə. Belə bir gözəl, qəşəng həyət evi satılır. İndi bu həyət evini mən sizə təqdim edirəm. Xahiş edirəm, videonun sonuna qədər izləyin. Videonun içində bu ev barədə bütün ətraflı məlumatlar veriləcəkdir. Qeyd etdiyim kimi, bunlar Xırdalanın mərkəzidir. Xırdalanın ən bahalı küçəsi bu küçə sayılır. Belə bir möhtəşəm evdir. Böyük tikilib. Sağ tərəfdən bina, evin sağına və arxasına keçmək üçün yer var. Baxın, belə bir həyət. Gördüyünüz kimi ev yerdən kürsülüdür. Möhkəm monolit betonla tikilmiş, keyfiyyətli bir evdir. Həyətini bir daha buradan göstərirəm. Evin çox gözəl, deməli bu ev yerləşən küçə çox gözəl və abad küçədir. Tam asfaltlanıbdır. Bütün qəşəng gözəl asfaltlanmış küçəsi, kanalizasiya, qanunlu kanalizasiya, işığı, suyu, evin kupçası. Yəni, keyfiyyətli. Ev də keyfiyyətlidir, evin yerləşdiyi yer də gözəl yerdir. İndi daxil olduq evin içinə. Buradan ev deməli dizaynla tikilibdir. Solda plənkən yuxarıya qalxır. Deməli sağ tərəfdə evin qonaq otağıdır. Evin qonaq otağı və buradan pəncərəyə baxış, həyətinə baxışı var. TV stendini görürsünüz. İri qonaq otağıdır bura, iridir. Bir daha baxaq. Gördüyünüz kimi gözəl təmir olunubdur. Burada mətbəxi var. Mətbəx də iri mətbəxdir. Demək ki, burada evin sanitar qovşağı, sanitar qovşaq birinci mərtəbədə olan. İndi qalxırıq plənkənlə qalxırıq ikinci mərtəbəyə. Deməli betonludur, plənkən betonlandır, üstünə mərmər döşənilib. İkinci mərtəbədə dizayna görə 3 yataq otağı var. Demək ki, burada belə bir yataq otağı. Burada belə bir yataq otağı. Ardınca gəlir digər yataq otağı. İri otaqlarda hər iki mərtəbə qoşa daşdır. Bu evdə tək daş hissə yoxdur. Və belə bir yataq otağı. Buradan evin balkonuna çıxışı var. Evin balkonuna çıxışı var. Baxın, həyətinə baxdıq. Balkon da iri balkondur. Biz necə gözəl küçədir. Çox yaxşı küçədir bu, abad küçədir. Və buradan belə gedirik. İkinci mərtəbədə olan sanitar qovşağa da baxaq. İkinci mərtəbədə olan sanitar qovşaq böyükdür. İridir. Və hörmətli izləyicilərimiz, evin sənədi kupçadır. Yerləşmə yeri Xırdalanın tam mərkəzində. Xırdalanın ən gözəl və abad küçəsindədir bu ev. Yaxınlıqda park. Xırdalanın ən böyük parkı da bu evə yaxındır. Məsafə yaxındır da, yəni onlar bir 200-250 metrdə park yerləşir. Ev gözəl evdir, qiyməti də yaxşıdır. Linkdə əmlakçı nömrəsi olacaqdır. Əlavə nə sualınız olsa, zəng edib danışarsınız əmlakçı ilə. Gələrsiniz evimizə baxarsınız. Siz bilirsiniz ki, biz ancaq və ancaq kupçalı evlər satırıq. Mən kanalı idarə edən bir şəxs kimi, yəni həm yaradıcısı, həm idarə edən bir şəxs kimi bu kanalımda kupçasız evləri qoymuram, yayımlamıram.
sahibindən ola bilər ki, video reklam olsun. Amma özümüz satışa birbaşa kupçası olmayan evləri, mükəmməl olmayan evləri, tokun altında olan evləri satışa biz qoymuruq. Niyə görə? Çünki bizim müştərilərimiz bizə narazı getməsinlər. Heç vaxtı problemləri olmasın onların o səbəbdən. Qeyd etdiyim kimi, əmlakçı nömrəsi linkdə olacaq. Zəng edib danışarsınız, gələrsiniz, evimizə baxarsınız. Hələlik bu qədər, sağ olun.